çıxarılmış metal yad cisim hərbi mütəxəssislərə təqdim olunmuşdur həmən. Onların ilkin rəyinə görə xaricdə istehsal olunmuş snayper tüfənginə açılmış bir gülləyə bənzəyir. Çıxarılan güllənin özünün təyinatı ilə bağlı və yaxud da ki, hansı ölkəyə məxsus olması istehsalı ilə bağlı. Əgər Ermənistanda bu istehsal edilən deyilsə, bu bir mənalı olaraq onu deməyə əsas verir ki, Ermənistan ordusunda hal-hazırda Sovet və Rusiya istehsalı olan silahlardır. Əgər bu onlara uyğunluğu təşkil etmirsə, bu o deməkdir ki, məhz Fransa tərəfindən və eyni zamanda digər havadarları tərəfindən Ermənistana tədarik olunmuş silah-sursatın artıq nəticəsidir. Və biz burada xüsusi vurğulamalıyıq ki, məhz başda Fransa olmaqla Ermənistana havadarlıq edənlər, ona pulsuz şəkildə silah ötürənlər və bunun da canfəşanlıqla həyata keçirilməsində əsas məqsəd odur ki, həmin o silahlar bu günlərim Azərbaycana qarşı tuşlansın və Azərbaycan hərbiçisinə qarşı tuşlansın. Yəni, bu da ondan xəbər verir ki, məhz havadarları və Ermənistan da birlikdə hər hansısa bir sülhdən niyyətləri yoxdur.